Excel-də dərs yazmaq üçün ilk növbədə Excel daxil oluruq və açılan pəncərədə birinci səhifəyə keçiş edirik və belə bir səhifə açılır. Bu səhifədə tutaq ki, hər hansı bir cədvəl yaratmaq üçün A-dan başlayıb F-yə kimi, məsəl üçün F-yə kimi, F-dən 10 seçimi yaradırıq və bu hissəyə gəlirik, pəncərə olan hissəyə gəlirik. Burada qum üzərinə çizirik. Al Bardes yazılan hissəyə giririk və belə bir cədvəl açılır. Cədvəl açıldıqdan sonra cədvəlin ilk birinci xanasını rəngləmək üçün seçib saxlayırıq. Mouse'un sol düyməsindən seçib və burada rəng bölməsinə giririk. Girdikdən sonra avtomatik sarı rəng gəlir. Əgər kimdə sarı rəng deyilsə, qırağındakı işarəsini vurub buradakı cədvəli seçə bilirik. Və belə bir cədvəl olandan sonra bu yazını qanun edir. Bu B hərfi yazını sağa meyl edir. U hərfi yazının altına xətt çəkir. Bu A yazıları balacalaşdırır. Sözü rəngləmək üçün bunun üzərinə girib buradan rəngləri seçirik. Tutaq ki, biz mavi rəng seçirik. Və sözləri yazandan sonra orta rejimə atırıq. Məsələn, hansısa bir xananı merge eləmək üçün mouse'un sol düyməsindən basıb saxlayırıq və merge yazılan hissəyə gəlirik. Ondan sonra seçdiyimiz xana merge olur. Yəni, cədvəlin bu hissələri artıq silinir.